Ali Bey, Vaşinqton görüşünün ardınca bu dəfə də Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri yenidən Moskvaya gəldilər, Lavrovun yanında görüş keçirdilər. Siz bu danışma siyasətini necə dəyərləndirirsiniz? Hər dəfə Qərbdə keçirən görüşdən sonra yenidən Rusiyaya gəlmək, yağışdan çıxıb yağmura çıxmaq, düşmək deyilmi? Və ən əsası da nə vaxta dək? Sevinç xanım, yəqin ki, yadınızda olar, bu Brüssel formatı təzə yarımlanda mən dedim ki, bu çox yaxşı formatdır, Azərbaycanın milli maraqlarına uyğundur, amma nə qədər ki Putin ayaqdadır, Rusiya avtoritarizmi ayaqdadır, nə İlham Əliyev, nə Paşinyan Moskvanı kənarda qoyub o formatda işi başa çatdırmağa getməyəcəklər. Moskva öz paralel müstəfisini qoruyub saxlayacaq. Bax, Moskvadakı o danışıqlar masası paralelliyi bu gün də davam elətdirir. Artıq nə qədər? İl yarımdır. İl yarımdır ki, Brüssel prosesinə paralel olaraq Moskva prosesi də davam edir. Və Azərbaycanın və Ermənistanın dövlət hökumət başçıları ayaqlarını o Moskva müstəfisindən götürüb birlikdə Brüssel və Vaşinqton müstəfisinə qoya bilmirlər. Ona görə də Moskvada keçirilən görüş münaqişəni həll etmək motivi ilə, məqsədi ilə keçirilən görüş deyildi. Münaqişəni uzatmaq üçün əlavə dəlillər, bəhanələr tapmaq üçün keçirilən görüşdür. Bunu birinci aldığını cızaq biz. Bəli, Moskva narahat olur ki, xüsusilə ABŞ-ın himayə elədiyi bu Brüssel danışıqları Azərbaycanla Ermənistanın gerçəkdən də sülhə gəlib çıxmasına gətirib çıxara bilər, onunla nəticələnə bilər və Azərbaycanla Ermənistanın sülhə imza atması ilə Rusiyanın Cənubu Qafqazdakı mövcudluğu bitər. Rusiya nədən istifadə edib Qarabağda oturub pusadı özünün bir neçə min nəfər silahlı qüvvəsi ilə hələ orada bizim bayrağımızı da aşırır Həşəri körpünün üzərindən. Nədən istifadə edir? Bizimlə Ermənistanın arasında olan münaqişədən istifadə edir. Bu münaqişə olmayandan sonra, Azərbaycanın ərazi bütövlüyünü Ermənistanda tanıyandan sonra, Qarabağda yaşayan bizim erməni kökənli vətəndaşlarımızın hüquq və azadlıqları da Azərbaycan qanunvericiliyi ilə təmin olunandan sonra və Azərbaycan bayrağı Xankəndi də daxil olmaqla həmin bu gündə o separatçıların nəzarətində olan Qarabağ torpaqlarında qaldırılandan sonra Rusiya nə gəzir Azərbaycanda və Cənubi Qafqazda? Təbii ki, Rusiya buradan getməli olacaq. Və ona görə də son günlərdə, son həftələrdə Rusiya tərəfindən çox açıq, agresiv açıqlamalar verildi. Onlar bu Brüssel prosesini, Vaşinqton prosesini, onlar demək olar ki, çox acıqla qəbul edilər. Onlar haradasa, belə deyək də, bu prosesə öz negativ münasibətlərini çox açıq və kobud şəkildə ifadə elədilər. Mən əvvəl düşünürdüm ki, biraz yəqin ki, utanarlar bunu ifadə eləməyə ki, biz Cənubi Qafqazda sülhün yaranmağından narahatıq. Amma hətta ora qədər gəlib çıxdılar ki, bu proses üç tərəfin razılaşmanı pozur və Rusiyanı Cənubi Qafqazdan çıxarmağa yönəlir. Olsun, bizim dərdimiz Rusiyanın Cənubi Qafqazda olması deyil ki, biz istəyirik ki, Azərbaycanın ərazi bütövlüyü şərti ilə bu münaqişə bitsin. Beləliklə, Moskvada keçirilən görüş münaqişəni bitirməyə yox, onun bitməsinə əngəl olmağa xidmət edirdi. Nələr tapıb çıxardıblar? İstəyirəm ki, bizim izləyicilərimiz, həmvətənlərimiz bunun fərqində olsunlar. Baxın, deməli, Brüssel, Vaşinqton formatında bütün proses belə gedir ki, Azərbaycanla Ermənistan qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyünü tanıyır, Qarabağdakı o erməni separatçılar üçün hər hansı əlahiddə bir hüquq tələb olunmur, onların Azərbaycan qanunları ilə hüquq və azadlıqlarını Azərbaycan təmin edəcək, birbaşa həmin əhali ilə diyaloq quracaq, Avropa Birliyi bu diyaloqun qurulmağa öz köməyini təklif edir. Amma bu arada Moskva çıxır ortalığa, nə deyir? Moskva deyir ki, yox, bu Azərbaycan-Ermənistan sülh sazişinin tərkib hissəsi olmalıdır Qarabağdakı erməni əhalisinin hüquq və təhlükəsizliyi bölümü. Yəni, süni şəkildə işi düzəlməz istiqamətə yönəldirlər. Çünki, deməli, əgər sülh sazişinin içində Qarabağda yaşayan erməni əhali ilə bağlı müddialar olacaqsa, bu artıq Qarabağ məsələsinin bizim daxili iş olmaqdan çıxarır. Yəni, çünki bu sülh sazişinin tərəfləri var axı, bunun təminat verən tərəfləri var. Ona görə də
İndi Rusya məqsədli şəkildə və Azərbaycan hakimiyyətdə buna etiraz eləməyə cəsarət eləmir. Bu barədə xalqı məlumatlandırmağa da cəsarət eləmir. Amma Rusiya məqsədli şəkildə işi düzəlməzə doğru aparır ki, bəli, Azərbaycan Ermənistan sazişinin tərkib hissəsi olsun, nə? Qarabağdakı erməni əhalinin hüquq və təhlükəsizliyinin təmin olunması da bu sazişlə tənzimlənsin. Yəni, Rusiya israr eləyir ki, o bizi aldatmaq üçün demir ki, əlahiddə statusu olmalıdır. Vaxtilə Putin deyirdi ki, əlahiddə statusu olmalıdır Qarabağın. Amma indi bunu deyə bilmir. Amma deyir ki, sülh sazişində bu ayrıca müddialar olmalıdır. Yəni, Azərbaycan konstitusiyası və qanunvericiliyi kifayət eləmir. Deməli, Azərbaycan konstitusiyası və qanunvericiliyi etnik mənsubiyyətimizdən asılı olmayaraq, siyasi görüşümüzdən asılı olmayaraq, hamımız üçün hüquq və azadlıqların müəyyən bir standartını müəyyənləşdirir. İndi o yerinə yetirilir, yetirmir o başqa söhbət. Amma Rusiya tələb edir ki, bu sazişə salınsın, məxsusu olaraq Qarabağ ermənilərinin hüquqları məsələsi. Yəni bununla da işi artıq çıxılmaz bir yola gətirib çıxardır. Bunu mən xüsusi olaraq vurgulamaq istəyirəm. Mən yeri gəlmişkən, burada mən bir haşiyə çıxıb bir məsələyə diqqəti cəlb eləmək istəyirəm. Əziz həmvətənlər, bu günlərdə yəqin ki, xəbəriniz oldu. Hökumətin səhifələri, kanalları, saytları, informasiya resursu da çox taxıb. Puluna minnətdir, pul verirlər. Nə qədər desən informasiya resursu yaradırlar yandaş mediada. Hörmətli Tofiq Yaqublunun adından belə bir deməli material yayırdılar ki, Tofiq Yaqublu deyib ki, Qarabağ erməniləri üçün əlahiddə status verilməlidir. Nə qədər vicdansız olasan ki, bu sözün gerçək sahibi olan Putinə bir kəlmə etiraz eləyə bilməyəsən. Deməli, Tofiq bəy öz çıxışında deyib ki, Putin Valdaydakı çıxışında deyirdi ki, Qarabağ ermənilərinin özünə məxsusluqları var və həmin o özünə məxsusluqlar o statusda öz əksini tapmalıdır. Və bunu tənqid edib. Deməli, Tofiq Yaqublu təbii olaraq Qarabağ savaşında iştirak eləmiş bir qəhrəman olaraq Azərbaycanın ərazi bütövlüyündən ötürü özü də, övladı da vuruşmuş bir şəxs olaraq Putin tənqid edir ki, o Qarabağ üçün əlahiddə status tələb edir. Azərbaycanın bu yaratmaz hakimiyyəti Putinə bir kəlmə irad tuta bilmir. Putinin adından deyilən sözləri Tofiq Yaqublunun adına calayıb bu saxtakarlar ictimai fikri çaşdırmağa çalışırlar ki, güya Tofiq Yaqublu bunu belə deyib. Demək istəyirəm ki, bəli, əvvəlcə Putin biraz da yuxarıdan başlamışdı. Valdai çıxışında çox açıq şəkildə Qarabağ ermənilərinin özünə məxsusluqlarından və bu özünə məxsusluğun hansısa statusda ifadə olunmağından danışırdı. Amma görəndən sonra ki, artıq həm Vaşinqton, həm Brüssel heç bir status söhbət eləmir və Rusiyanın süni şəkildə açıq-aşkar statusla bağlı israr eləməsi bütün Azərbaycan xalqını yeşdilliklə Rusiyaya qarşı qaldırar. Azərbaycan hakimiyyəti istəsə də onları müdafiə eləyə bilməz. İndi bicri eləyirlər. Güya öz aləmlərində bizi aldadırlar. Rəsmən demirlər ki, Qarabağ ermənilərinə bu separatçı quruma status verin. Amma nə fərqi, mahiyyətcə deyirlər ki, yeni sazişdə Qarabağdakı erməni əhalinin hüquq və təhlükəsizliyi ilə bağlı məsələlər tənzimlənməlidir. Yəni, Azərbaycan konstitusiyası qanunları yox, Azərbaycanla Ermənistan arasında imzalanacaq sülh sazişinin predmeti olmalıdır, deməli, Qarabağdakı erməni əhalinin taleyi. Bax, bu bizim üçün təhlükəlidir. Mən indi bu məsələdə bir məqama da toxunmaq istəyirəm. Əlbəttə ki, 2 il yarım bundan qabaq, artıq az qalır 3 il olmağa, bu Azərbaycanla Ermənistan arasında Rusiyanın birbaşa diktəsi ilə imzalanmış 9 noyabr 2020-ci il üç tərəfli razılaşmasında Azərbaycanın xeyrinə olan, ümumiyyətlə beynəlxalq hüquqa da uyğun olan müddialar yerinə yetirilmiş. Yəni bu məsələdə gerçəkdən də Azərbaycanın hüquqları pozulur. Nədir bu? Qarabağdakı separatçı ordu təşkilat edilmir. Ermənistan öz ərazisindən bizim deməli Azərbaycanın əsas ərazisi ilə Naxçıvanın arasında kommunikasiyaların açılmasına imkan vermir. Həmin bu gündə separatçı qurumun nəzarətində olan və Rusiya sülh məramlarının nəzarətində olan ərazilərə Azərbaycanlıların köçürülməsinə imkan verilmir. Bunların hamısı bizim maraqlarımıza aid olan məsələlərdir ki, bunların heç biri yerinə yetirilmir. Amma
Ermənistanın xeyrinə olan bütün müddiaları Azərbaycan yerinə yetirib. İndi deməli, Azərbaycan hakimiyyətinin səhvi sayəsində, səhv siyasəti sayəsində, mən indi müəyyən o milli maraqlarımızın gərəyi, mən onu detallı şəkildə müəyyənləşdirməyəcəm. Nələrdə, nə zaman, hansı səhvi ediblər. Amma siz özünüz başa düşəcəksiniz bunu. Əsas hökumətin özünün anlamasıdır ki, onların səhv siyasətinin nəticəsində bugün dünya birliyinin gündəmində Qarabağdakı 10-15 min nəfərlik separatçı ordu deyil. Həmin ordunun tərksilah edilməsi məsələsi dünyanın gündəmində deyil. Naxçıvanla Azərbaycanın digər bölgələri arasında kommunikasiyanın üç tərəfli bəyanata zidd olaraq açılması, açılmaması deyil. Qarabağa Azərbaycanlıların yerləşməsinin bugünə qədər də imkan verilməməsi hələ də dünyanın gündəmində deyil. Amma dünyanın gündəmində nə var? Laçın yolunda yaranmış gərginlik var. Erməni tərəfi məharətlə bütün dünyaya Cuya Qarabağda yaşayan o bir ovuz separatçı erməni əhalisinin blokadada olması məsələsini dünyanın gündəminə gətirir. Azərbaycan hakimiyyəti bizim xeyrimizə olan məsələləri gündəm eləyə bilmir, onu dünyanın diqqətinə gətirib çıxarda bilmir. Amma Ermənistan, baxmayaraq ki, hərbi tərəfdən məğlub tərəfdir, haqsız tərəfdir. Amma bugün dünyada belə bir təəssürat yaradır ki, Azərbaycan hakimiyyətində bəzi səhvlərindən istifadə edərək. Cuya ki, bütün başqa məsələlər həll olub, bircə o məsələ qalıb ki, deməli, həmin o Qarabağda yaşayan bir neçə 10 min nəfər olan erməni kökənli əhalinin kommunikasiyasında, yollarında müəyyən problem var. Bu da Azərbaycan hakimiyyətinin səhv siyasətinin nəticəsidir. Nəyi, nə vaxt, necə eləməyi bilməməyinin nəticəsidir. Və əlbəttə ki, həm də ölkəni bütövlükdə demokratik dünyaya qarşı qoymaq siyasətinin nəticəsidir. Bilirsiniz, əgər sən bütün məsələlərdə dünyanın ən irticaçı qüvvələri ilə eyni cəbhədə yer alacaqsansa, əgər bu günləri sən hələ də özünü Rusiya kimi, Belarus kimi avtoritar, totalitar rejimlərlə assosiasiya edəcəksənsə, əgər bu gündə sən dünyanın hər yerində, bütün qitələrində, Afrikadan gedib Eritriyanı tapırlar. Eritriya haradır? Eritriya həmin o BMT-dəki səsvermələrdə Rusiyanın xeyrinə 7 səs verən ölkədən biridir. Onu axtarıb tapıb müttəfiq edirlər. Gedib Maduranı tapıb müttəfiq edirlər. Ərəb ölkələrinin arasında bütün o diktaturaları tapırlar, onları özlərinə müttəfiq edirlər. Yəni dünyanın bütün geridə qalmış repressiv rejimlərini əgər Əliyev hakimiyyəti özünə müttəfiq seçirsə, və bütün proseslərdə demokratik düşərcəyə qarşı mövqe seçirsə, bizi haqlıykən haqsız duruma salır. Bu qədər öz xalqına qarşı repressiya həyata keçirdən, bu qədər beynəlxalq münasibətlərdə səhvə yol verən bir hakimiyyət bizim milli davamızda haqlı olduğumuz halda haqsız duruma salır. Və ona görə də bugün Azərbaycan tam haqq elədiyi qədər dünyadan dəstək ala bilmir və o cümlədən Moskva da bu prosesdən istifadə edir. Azərbaycan hakimiyyətinin müəyyən bir zəifi var. Azərbaycan hakimiyyəti istəmir ki, Cənubi Qafqazdakı münaqişənin nizamlanması bir mənalı şəkildə Qərbin, Avropa Birliyi və ABŞ-ın vasitəçiliyi ilə həyata keçsin. Azərbaycan hakimiyyəti özü də maraqlıdır ki, Rusiya buradan ayağını çəkməsin və bundan da Moskva istifadə edir və mən də bu suala cavab verərkən bizim hörmətli izləyicilərimizin diqqətini ona çəkdim ki, Azərbaycan hakimiyyəti bu məsələdə belə, baxmayaraq ki, indi özündən belə vətənpərvər obraz yaratmağa çalışır, amma hətta Qarabağ məsələsində də yanlış siyasəti ilə əslində uzun müddətli baxımdan bizim strateji maraqlarımıza böyük zərbə vurur, çünki yanlış tərəfdə seçim edir. Tarixin yanlış səhifəsində özünə yer tutur və daha perspektivli qüvvələrlə yox, onsuz da saylı günləri qalmış, dünyanın ən irticaçı, ən repressiv rejimləri ilə bir sırada yer tutmaqla Azərbaycanın milli maraqlarına da böyük zərbə vurmuş olur.